Biz mədəniyyətimizə köklü şəkildə xas olan ənənələrdən uzaqlaşmışıq, ayrı düşmüşük. Hələ bu gün də demək olmaz ki, biz onlara qovuşmuşuq. Bax, belə bir dövrdə fədakarlıqdır ki, o ənənələrdən çıxış edən janrda yazasan, o klassik janrda yazasan. Belə fədakarlardan biri Qəzəlxan Əliyağa Vahid olub. Niyə görə məhz o çıxdı ortalığa? Vahid ancaq qəzəli sadələşdirilməsi ilə xalqın dilində milli şeirlərini yaratdı. Vahid o ənənəni qorumadı. O artıq qəzəl dili deyil idi. Vahidin yaxşı reklaması oldu. Çünki xanəndə oxuduğu kəlmənin mənasını başa düşürdü. Bu kreslonun, o yerə döşənmiş materialın reklama ehtiyacı var. Əliyağa Vahidin reklamaya ehtiyacı yox idi, xalq bunu sevir. Vahidin, əgər biz onun haqqında bir söz deyək, onun ruhu incəyir bizdən. Vahid böyük şairdir. Vahidlə nöqtə qoyuldu. Belə bir ənənə yaradıblar ki, Füzuli Seyid Əzim Vahid və burada dayandı. Vahid Arif də olmayıb, heç Salik də olmayıb. Eşdiyiz? Mən ittihama qarşı çıxmaq istəyirəm. Əliyağa Vahid dövründə yaşayan bütün qəzəlxanlardan üstün idi. Vahid Arif idi. Vahidin beytini qoyduyum sənin üçün, gör irfanıcı, irfanıcı. Gözəllər yad edir, xürşidir o gün aya bastıqda. Sən irfandan söhbət eləmə Vahiddə. Hayır, ya gərək sözünü oxşasın, ya da sözü özünü oxşasın. Vahidin sözü həmin irfan özünə oxşamırdı, özü də o irfana oxşamırdı. Qadın əvvə onun mühafizə aurası idi, həmin o içki. Çünki o içki içməsəydi. Onun sözlərini ciddi qəbul eləyərdilər və o 37-də gedənlərdən biri olardı. Əliyağa Vahid insandır da hər halda. Bu işə də bilər, çəkə də bilər. Burada qəribə biz danışırıq, elə biz sovet dövründə yaşayırıq. Və o düşüncə ilə danışırıq. Əgər Əliyağa Vahid belə içən idisə və yaxud o birisi işlərlə məşğul olan idisə, onda o hansı irfandan danışmaq olar? Onlar bizim öylərimizdir. O olmuyor. Eyni zamanda onlar bizim övladlarımızdır. İcazə verir. Necə ki, ata övladına açıq gözlə baxıb sevir, biz də gəlir açıq gözlə baxıb sevir. Qəzəlxanların vətəndaşlıq borcudur ki, bugünün dilində, hamının başa düşdüyü dildə qəzəllərini yazsınlar. Vahidin qəzəllərinin əsasında, gözəl haqqında Azərbaycanlı təsəvvürünün portretini yaradmaq olar? Əlbəttə ki, olar. Gözəl deyəndə büt, məsələn də büt. Niyə görə büt deyirlər? Büt odur ki, sən ona məhəbbəti verirsən, amma ki, ondan məhəbbət ala bilmirsən. Yəni, bir tərəfli məhəbbətdir. Və bu, gözəl mənasındadır. Yəni, bunun həm rəmzi mənası var, həm həqiqi mənası var. Bunu da gözəl mənasında işlətməklə, Vahid həm klasik ənənəyə bağlı gözəli deyib, həm də ki, müasir gözümün qabağında olan gözəli. Onun bir qovamı vardı, soruşurdu ki, bu şairlərin hamısı haqqında radioda danışır, televiziya yox idi. Və sənin haqqında nə vaxt danışırlar? Deyirdi, öləndən sonra. O deyib bunu. Vahid o vaxt demirdi ki, mən Füzuliyəm. Demirdi ki, mən Füzuldan artıqam. Amma mən demirəm ki, Vahid bugün yoxdur. Vahid ola bilər, Vahid kimlə olsun, amma Vahid ola bilməyəcək. Vahid bu işi yubatdı. Vahid, həmin bax bu Vahiddir ki, bu günləri müzakirəyə gəlir. Aydın. Həmin bu Vahid. Aydın. Ki, Sovet dövründə Süleyman Rüstəmlə qəzəl yaşamazdı, Səməd Vurğunla qəzəl yaşamazdı, məhz Vahidlə yaşadı və bizim boynumuzda haqqı var Vahid. İçib yazırsan Vahid, deyir, içkin olsaydı, bütün Rus xalqı şair olardamız. Bugün Vahid ruhu deyir ki, bizlərə, xalqa, bir qəmin vardır birin, mindən bir adam bilməyir. Həm bu bir qəm ki, min adamdan biri qəm bilməyir. Gözəl bir söz dedi ki, qəzəl davam edir, qəzəl olacaq, yeni gənc şairlər gələcək. Azərbaycan ədəbiyyatı davam edir. O daim özünə çəkəcək, o daim öz şeirlərinə çəkəcək bizi. Biz istəsək də, istəməsək də, biz ona qayıdacaq, dönə-dönə. Necə ki, bugün qayıtdıq, qayıdıb, yeni vahid açacağı, hər dəfə biz ona qayıdanda, hər dəfə yeni vahid açacağı.